Növbəti risk deməli biznes risklərlə bağlıdır. Bu əsasən biznes proseslərin düzgün deməli qurulmaması ilə bağlı ola bilər. Əgər sizdə şirkətdə biznes proseslər düzgün tənzimlənmirsə, məsul şəxslər düzgün təyin olunmursa və məsələlərdə biznes proseslərdə emallar düzgün istiqamətdə, düzgün axınla getmirsə, əlbəttə biznes riskləri, ümumi biznes riskləri burada ortaya çıxa bilər. Və burada biznes planlaşdırılması da olduqca vacib rol oynayır. Bu ümumi anlayışdır. Yəni biznes ideyadan fərqli olaraq biznes riskləri özündə birləşdirir. Misal üçün, əgər siz bu günləri biznes qurmusunuz distribyusiyanız üzərində, siz dəyişiklik etmək nəticəsində gələcəkdə onu pərəkəndə formasına çevirə bilərsiniz. Biznes riskləri eyni zamanda bağlıdır. Menecmentin düzgün seçilməsi ilə bağlı strateji, taktiki və operativ məsələlərlə deməli məşğul olan insanlar və onlarla bağlı deməli düzgün deməli qərarlar əlbəttə ki sizin biznes risklərinizə aiddir. Təchizatçılarla olan sazişlər pozulması və o müəyyən əgər sizin müqavilələriniz var və o müqavilə riayət olunmursa və yaxud təchizatçısıyla bağlı müəyyən deməli problemlər varsa, əlbəttə ki, siz qabaqcadan bunu planlaşdırmalısınız və bilməlisiniz. Reklam və marketinglə bağlı olan problemlər də özü də ümumi biznes marketingi hər hansı bir müəyyən dəyər əsasında qurmuşsunuzsa və o dəyərlər üzərində sizə müraciətlər olmur və yaxud ümumiyyətlə o dəyərlər işləmirsə və nəticə vermirsə, siz dərhal onları dəyişməlisiniz. Dəyişdiyiniz halda, onlara düzəliş etdiyiniz halda sözsüz ki, nəticələr dəyişilə bilər və siz yanlış marketing deməli kampaniyasını böyük vəsait ayırmaqla biznes prosesləri düzgün qurmadan və sözsüz ki, bu sizə itkiyə səbəb ola bilər, gözləntiləriniz doğru olmaz və siz daim çalışmalısınız ki, biznesdə olan əsas o biznes prosesləri nəzərdən keçirəsiniz və müdaxilələri hər gün, hər ay, hər həftə edəsiniz. Yəni onu sona saxlayıb görək, axırda nəticə necə olacaqsa, onu biz deməli kifayət qədər, deməli, vaxt keçəndən sonra o qarşı alınmaz bir problemlərə çevrilə bilər. Əgər siz B2C-yə keçməlisiniz, yəni siz müştərilərinizi daim yeni-yeni segmentə axtarmalısınız. Yox, mənim müştərilərim sırf tələbələrdir və yaxudsa şagirdlərdir və bunun üzərində durub qalmışsınızsa, biznesi bunun üzərində durmuşsunuzsa və dəyişiklik etmək istəmirsinizsə və bu siqnallar ki, gəlir artıq nəticə yoxdur, siz ona dəyişiklik etmişsinizsə, sözsüz ki, bir müddətdən sonra bu böyük bir deməli təhlükələrlə üzləşə bilərsiniz.